kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigintə Septem kanalına xoş gəlmişsiniz. Mən həmişə kimi Septem və Taps oyununu oynayırıq. Qeyri-adi bir bölümdür. Niyə? Çünki Spooky xəritələrini oynayırıq. Spooky qorxulu deməkdir və Spooky Halloween münasibəti ilə ortaya çıxıb, yəni Halloween-a görə. Ona görə bu bölüm yəqin ki Halloween bölümüdür və yəqin ki Halloween-dən sonra çıxacaq. Halbuki Halloween-dən əvvəl çıxmalı idi. Heç bir şey, yeniləmə gəlmişdi, yeniləmədim. İndi yenilədim, gördüm ki Spooky gəlib, onun üçün də sizinlə oynayıram Spooky. Spooky xəritəsində sümüklər əlavə eləyiblər. Sümüklər, qorxulu şeylər əlavə eləyiblər və bu Reaper-dır. Reaper də xoşuma gəlir, nəsə yaxşı bir şeyə səslənir. İndi nə əlavə eləyiblər? Qoy birdən baxım görüm. Burada fırlamaq necədir bə yaxşı? Vabşəm, skeletlər əlavə eləyiblər. Yaxşı. Az-az skeletlər əlavə eləyiblər. Arxa fon manısı vabşə kayfdır. Və heç bir şey, Halloween-ın münasibəti ilə bəziyiblər. Okey, bəzəsinlər də. Bizə nə lazımdır? Bizə qırğın lazımdır. Hoppa, stulu aşağı saldım, küt-küt. Deməli, bir dənə bundan, bir dənə bundan. Bunlar nə idi yadınızdadır? Sümük sehirbazı. Sümük sehirbazından qoyduq. Sümük sehirbazından qoyduq. Başqa nə qoyaq, başqa nə qoyaq? Uzaqdan atan bir şey olsun məncə. Tak, ilanlar, ilan atanlar lazımdır. Təbii ki, ilan atanlar lazımdır. Skeletlər nədir ki, yəni? Bir də bunlardan lazımdır. A, belə. Zırıq-zırıq eləsin onları. Tak, başa düşmədim. Sıra qatısı, amıqlar. Davay, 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 davay. O, belə. Götünə motor qoşduq yenə. Bizimkiləri öldürmə, dalbayab. Dənə bunlar başına kəllə çıxır. Bunlar niyə qaçır ki belə? Qorxur ya, ona tir-tir əsir. Nə oldu? Abilə, iki dənə qalıb pışı burada. Davay, davay, bir dənə udar vur. Bir dənə udar, bir dənə udar, bir dənə udar. Ay, sağ ol. Dedim, vsyo da. Aha, yenə. Gəlim onlardan oynayaq. Bu, yadınızdadırsa bomba atanlar çox mükəmməl bir şeydir, yadınızdadırsa. Yadınızdadırsa, əlbəttə. İlan atanlar da çox babat iş elə gördü. Aha. İndi biz sizlə qoyaq, bu döyüşçülərdən qoyaq. Aha, pulumuz hələ qalır. Hələ pulumuz qalıb. Ortaya onu da bundan qoyaq bir dənə. Davay, qırışın. Hər dövrdən var, hər dövrdən var. Bunlar niyə belə eləyir? Başlarına kəllə, yəyin qorxudur o. Belə. Bəzi oyunlarda olur, sehir qoyurlar oyuncuların başına. Qorxur da, yəni. Ta bilmirəm. Məqsəd nədir, bunu elədim amma, hə. Bəzi oyunlarda olur o qorxu söhbəti. Xiyar ara getdi. Kərəntə ilə ara getdi dalbıyab. Heç xoşuma gəlmədi, heç xoşuma gəlmədi, heç xoşuma gəlmədi. Heç özdə, inansız heç. Bir an bundan qoyuruq. Belə qoyuruq. Başqa, zips, yox, zips. Adətən bildiyimə görə berserkerlər heç kimdən, heç nədən qorxmamalıdırlar. Amma berserkerlər də s***, nə deyim. Amma bir şey deyim sizə, berserkerlər burada daha məqsəd oyun oydu, yəni niyə yalan deyim, belə elədik. İki dənə bundan qoyaq, görək nə olur.
Bir də yandırmasınlar onların qənətlərini. Ha, yaxşı getdi. Vsyo, bu oyun bizdə. Bu oyun bizdə. Bu oyunu utduq. Bu dalbayblar özlərini gedib atmasalar. Ay, bula. Eşdiz onu. Keçdik. Sonra. Tak, onların başında nəsə yanır. O nədir elə? Va budur. Bilə, demək ki, onlar yandıracaq bizi. Yandırsalar çox pis olacaq. Yəni, heç yaxşı olmaz yandırsalar. Ona görə də biz siz nə eləyirik? Bomba atanlar qoyuruq 2 dənə. Dəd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 
insanlar qoyuruq. Bir də berserkerlər lazımdır bizə, berserkerlər. Və valkiryalar lazımdır heç. Berserkerlər lazımdır, qorxursuz berserkerlər. Bu da nədir bilmirəm. Kəllə vurur o da. Gördünüz? Kəllə vurdu. Bülə, bunlar nə hərdə? Nağar də bunlar. Bomba atanlar yaxşı ki var idi ha. Utduq, vəsə. Oho, xəllən. Tak, bu nədir? Vampir. Sən elə tağ vampir. Ayda, vampir vəbsə soğanlı bir şey, sarımsaqlı bir şey yoxdur burada. Yaxşı, bundan qoyaq. Samuraylardan qoyaq, vikinglərə hanı? Berserkerlərdən qoyaq. Davay, getdiz döyüşə. Yarasıya döndü, ona bax. Sən öl, qan sorurlar. Öldürdülər. Yo, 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 yo. Ondan bu lazım deyil o. Bir an da oxatan qoyduq, yetim. Ona bax, ona bax, ona bax, nə pis elədilər, ə, hamısı. Yiyirlər, sən öl, yiyirlər samuraylarım, qanını içirlər, sən öl. Ona bax, ona bax. Daha çox təcavüz eləməyə oxşadı, düzdür, qan içməyə oxşamadı, amma nə isə də, yenə də. Ona, ələ, onlara bax, ələ, bunlara bax. Qrup təcavüzü bilə. Qrup Nə qarsız siz? Soruşmaq ayıb olmasın, bölmürəm ki sizi. Vəsio, duzduq. Yaxş. Yaxş. Alov atan bir şeyimiz yoxdur. Alov atsın. Nə əcəb alov atan, ox atanlarımız yoxdur. Yəni, məntiqə görə olmalıdır da, yəni, niyə də yox. Belə görək nə olur. Bunlara bax, sən canım, bunlara bax, siz nə qarsız? Nə qarsız? Tema deyə gözdə tabla çıxmaq olur. Bunu ya, bu təzə kəşf eləmişəm. Davay, getdiz. Aa, hara getsən amma qızat özünlə də apardı neçəsini. Hələ bunlara bana ata da daldan təcavüz edirlər. Ona bana bana getdi. Sən sadə özünü atma. Atın götündən işləyir. Davay, özümüz qırışaq bunlarla. Utduq. Vəssalam. Eşitdiniz o. Baxmışsınız o video var idi. Adını soruşurlar qara dərilədən. O da deyir: "Osama bin bla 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 bir 10 saniyə belə bla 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 eləyir." Tak.
Mən səni anladım. Burada sürətli bir şey lazımdır ki, qabağa özünü versin. Denən hə. Hətta bunlardan yığışdıraq 2 dənə. Ax, belə eləyək. Yox, burada lazımdır ona. Yox, yox, sən yox. Dayan, diyan, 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 sən diyan, sən diyan. Aha. Dakardaydı pox. Hanı o? Hapta. Bu bir belə, bu bir belə. Məncə çox əlverişli olacaq. Və salam. Bu da bizim qabiliyyət, qalibiyyət. Və salam. Bilmirəm, buna mənim çox ürəyimə yatdı. Onları yola salam. Davay, getdiz. Davay. Ay, bir dənə də yerimiz qalıb şeyə. Buradan da onda bunları çağıraq. Yavaş-yavaş geçsinlər özləri üçün. Uyda, birini öldürdülər atın. Yo, yo, sətə ki o berserkerlər lazımdır. Aha, bu da ilişdi qaldı burada, amıq. Elə çıxmırlar, ay bilə. İşte özüm çıxdım. Uduzurduq işə. Dak, elə eləməyək onda, biz siz nə ayıraq? Berserkerlər lazımdır bizə. Bir, iki dənəs bura, iki dənəs bura. Taunus da pulumuz çatmır başqa. Bax, onlar özlərini elə qabağa atır. Bütün Nimanyanı, şeylər demiş, Nimanyanı özünə çəkir. Mimanyanı özünə çəksənsə, şöyədə yəni. Aa, bircə özünü atma, xahiş eləm oradan. Ona ata bax, atla avtoşluq eləyirik. Bax, atdı bax, atdı bax. At təcavüz eləyir. Oy, başına dəydi. Vəs salam, davay. At, onun suyun içinə at. Ay, salam, onun suyun içinə at. Vəs salam. Bu qədən bəsit. Of, burada nə var yaxşı? Bu nədə? Bu nədə? Bu nə baba çiçəkdir, ondan istəyirəm. Çox baba çiçəyə oxşuyur ha. Siz burada çox asanlıqla Davinci tankı çağırmaq olardı, amma yox. Bilirsiniz niyə? Davinci tankı çox asan həll yolu olardı. Davinci yolu bizim yolumuz deyil, brat. Ona bax, nə babatdı, ona bax. Sən öl, ona bax. Ondan istəyirəm, ona et sabah o qılınc atandan istəyirəm. Ay bilə, pox elədilər. Bilsiz nə var, siz özünü istədiniz, n***. Siz bilə Davinci tankı istədiniz, Davinci tankı da olacaq. Davay. Bax onu Davinci. Bax onu Davinci. Vampirlərə bax. Yapışıb qalıb onun üstündə, ona baxın. Yox, canı var hələ. Mən baxım vampirlərə. Dalboyab kimi sallaşırlar elə bil karuseldən zatdan. Qılınc atan anı. Qılınc atan anı. Qılınc atan qalmayıb ki onsuz da. Oh, dedim də. Siz möhtəşəm Davinci tankına qarşı şübhəniz olmasın, başarışsan. Mənə prosto maraqlıdır, burdakı bu sonuncu Reaper. Çox maraqlı bir şey oxşuyur o yəni. Bələ, dörd tərəfdən AHT vuruyor bunlar. Özə 7000. Əlbəttə ki, Davinci tankı. Davinci tankından əlavə olaraq bizə pulumuz çatır ki, bura berserkerlər, bura berserkerlər, bura berserkerlər, bura berserkerlər. Bir dənəsində, vəssalam. Ha, belə. Girsən arxadan vursunlar, başlasınlar arxadan vurmağa, ona kimi bunlar şey eləyəcək ona. Və bu ox atanlar çox göhtdür, bilsiniz niyə? Çünki tankı uzaqdanca məhv eləyəcəklər. Onları tullananlara baxın, siz özü üçün orada eylənirlər, kayf eləyirlər onlar. Şo, Davinci tankı getdi. Yazıq Davinci içərdən ona. Böyrəyindən 3 dənə qılınc, ayağından biri dəyib və uduzduq. Yox, belə olmamalı idi. Davinci tankı bizim ultimate deyəndə ən möhtəşəm silahımız idi, o da batdı.
Ona görə belə eləyirik. Dalbayob, at sürəmisiniz? Dalbayob, sizi atın belinə kim qoyub? Ay sal, yaxşı gedir ya, hələ ki yaxşı gedir öz aramız. Hə, vəsiyyə atdıq, boyun bizim. Boyun bizim. Boyun bizim, amma bu çox qayb bir şeydir ha. Bundan yəni, yoxdur da bundan yəni. Buna baxın, bir dənəsiz. Buna baxın, qılıncları görünən babat oynadır. Düzdür, xilas eləmədi onu, mıxına taxdı şey, bu atın dəmirin, pis başa düşməyin. Bu, əlindəkin adı nədir bunun? Yəni, mıx bilirdim də bunu. Nə bilim? Atın böyrəyindən də bir dən qılınc girib. Gözün altından da bir dən girib bilə. Atın baxışına baxın bilə. Uy bilə, gözümdən qıl keçdi baxışıdır. Atda bir dəqiqə. Bu, vabşi. Nəysə. Sən öl bu! Haaa! Ürəyim getdi, sən öl. Sən öl. Elə də bilirdim. Blə, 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 blə. Kişilərim biz-biz oldu bilə. Zarafat deyiləm. Prosta, prosta. Kitablarda, kinolarda, oyunlarda ölüm mələyinin böyük bir fanatıyam. Çox belə ləzzət edir o qəhrəman olaraq. Yəni, yəni. Düzdür, başqa yerlərə gəyib çıxmayaq, amma kinolarda, oyunlarda çox babat göstərirlər. Good Omens-də də babat idi məsəl üçün. Terry Pratchett-in kitabları var, orada çox superdi. Ölüm mələyi haqqında ayrıca kitab seriyası var. Nə bilim, sonra sizə nə deyim başqa? Nə deyim ha başqa? Heç nə demeyim, bilmirəm çünki yadından çıxdı da, başqaları da var, amma əsas bunlar da. Darksiders oyununda var. Darksiders oyununda var, pişir superdi o. Klasik Berserkerlərdən döyüşəyək. Prosto onu ağırır, bilmirəm. Qoy görəyin ağırır o. Ayda, buna bax, ay belə, bunu döyüşməyin, ay, vəhşi kimi döyüşür, buna baxın. Buna baxın siz, siz ağırır, aa, ooo. Oynamaq, oyun oynamaq imtina eləyirəm oyundan. Sən can, gör, ağırıb. Sən can, gör, ağırıb. Bla, bla, çətin oyun olacaq. Gəldi bax, gəldi, ay, get! Ged amıq! Ay, vampir tutdu, ay, təcavüz elədi, ay, Zevsə təcavüz elədilər. Alınmadı. Yəni, normalda bu ölümdür də, yəni, ölüm mələyidir də güya. Çox çətin vəziyyətdəyik, bəylər. Çox çətin vəziyyətdəyik, bəylər, hələ bu vəziyyətdə qalmamışdıq. Ölüm mələyini necə odaq? Bu, tapdım, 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 tapdım. Bir siz nə fikir verdim? Nə fikir verdim? Bir dənə, əsas odur ki, bunu yarmaqda. Bu tərəfdən, onsuz da ətrafdan gəlirlər. Bizə o əsas maraqlı deyil. Bizə bir siz nə lazımdır? Tapdım, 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 tapdım. Bax, izah edirəm sizə strategiyamı. Bu gədələr qabağa gedib mühasirəni yarır. Bunlar hamısı ölür. Mən sizə qarantiya verirəm. Niyə ölür? Çünki bu xiyar, bu xiyar. Görürsünüz, 6 dənə qolu var. 6 dənə qolundan 6 dənə meyit götürür əlinə. 6 dənə meyit götürürsə, bizə 6 dənə deməli ət lazımdır ki. 6 dənə ət lazımdır ki. 1, 2, 3, 4, 5, 6, hər ehtimala qarşı bir az çox qoyaq. Ki, o qollarını doldursun, ancaq başlasın əlindəki kərəntə ilə gəlsin. Ondan sonra da işə düşür bizim əsas qvardiyamız. Bu, sonra Berserkerlər, ya bir dənə Valkiriya, iki dənə Valkiriya olsun. Pişik səsi çıxartdı Valkiriya nəsə. Belə, sonra başqa kimin lazımdır bizə? Bizə ox atanlar lazımdır, işdir. Birdən uzaqdan vampirlər gələr. Ki, gələcəklər, amıq şeydilər. Başqa nə lazımdır bizə? Bunlardan lazımdır. Əssalam, bilmirəm ta onları niyə qoydum. Gezdin görəm, doğrulacaq mənim gözləntilərimi. Hə, bax fikir verin. Prosta atdı, daha tez çatdı nəsə. Ya, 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 ya. Ay, blə! Spider-Man-də kimi, Doktor Oktopus kimi hər əlinə bir şey alıb. İndi mən buna nə qayrım?
Üzə əsəbləşirəm. Aha! Gör nə qəşə hamısını utdu. Gördünüz onu siz? Məhv elədiysən öl. Ninjalar haradaydı bilət indiyənə kimi? Bizə onda siz nə lazımdı? Tutdum temanı. Şükür ə, bir dənəsi tapıldı özünə kişi deyə məhv eləyən hamısını. Ninjalar bülə. İndi iki dən onlardan qoyduq, o gələn şeylərin qarşısını alsın və bunlar belə məhv eləsinlər. Davay, indi ölüm mələyinə hamısını. Davay, indi ölüm mələyinə hamısını. Davay, davay, davay. Davay, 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 atsanız qal, atsanız qal. Davay, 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 davay. Davay, bir iki dənə, bir iki dənə, bir iki... Zor. Zorsan. Zorsan. İndi bir dənəsinə qarşı dalaşacaq elə hamısı. Blə, çox pis oldu. Yox!